Bugün Rəşid bəy Budovadlan Mahnı Teatrında məktəbli uşaqlar üçün təşkil olunmuş kitabın İşıq Olsun tədbiri keçirilib. Yeni Çağız xəbər verir ki, tədbir Azərbaycan Respublikası Gəncliyə Yardım Fondu, Türk Əməkdaşlıq və Koordinasiya Agentliyi, Bakı Proqram Koordinatorluğu və Firudin bəy Köçərli adına Respublika Uşaq Kitabxanasının dəstəyi ilə baş tutub. Tədbir Azərbaycan və Türkiyənin dövlət himlərinin səsləndirilməsi ilə start götürüb. Açılış nitqi ilə TİKA-nın Bakı koordinatoru Teoman Tiryaki çıxış edib və qonaqları salamlayıb. Bununla əlavə, tədbirdə həm Azərbaycandan, həm də Türkiyədən nümayəndələr və uşaq yazarlar da iştirak edib. Tədbirdə uşaq ədəbiyyatının əhəmiyyəti, uşaqların kitaba marağının daha da artırılmasının vacibliyindən danışılıb. Məktəblərin maraqlı konsert çıxışları ilə davam edib. Firuz Asanov, Aqil Bəkir, Yeni Çağ, Az.